Var. Bu videomuzda biz elektron üniversite platformumuzda elektron jurnallarda işleyen zaman imtihan qabağı balların avtomatik hesablanmasını nümayiş etdirəcəyik. Əslində avtomatik hesablama artıq mövcud idi. Sadəcə olaraq bunun daha çox anında hesablanması desək daha doğru olar. Bu nə deməkdir? Əvvəllər siz bunu eləyirdiniz, biz müəyyən sonradan sistemdə xüsusi proses buraxılırdı, elə bəlli olurdu. Amma indi isə İstər damət dəyişilsin, istər sərbəst dəyişilsin, istər kallokum dəyişilsin və sərə və sərbəst iş hansı bir qiymət verilsin. Yekun qiymətlər bölməsində avtomatik imtahana bağlı ballar bəlli olacaqdır. Belə ki, vaxt itirmədən mən hər hansı bir tələbəni götürürəm. 329B qrupundan dərsimizin adı Gənclərin Çağırışı qədər hazırlığı. Bunun hər iki jurnalı açmışam. Həm mühazirə və həm də bunun seminarını və bunun yekun qiymət bölməsini 3 dənə ayrı pəncərəmişik ki, bütün mənzərə aydın olsun. Elə birbaşa deməli, öncə davam etdən başlayaq. Görürsüz, davam etdə hazırda 8-dir bunun, düzdür. Qayıdıram bunun seminar dərsinə. Deməli, burada baxsaq neçə dənə dərs var. Deməli, neçə dənə qayıd var. Biz görürük ki, 2, 4, 5, 6. 6'sı buradadır. Ve onun mühazirə dersini geçsin. Görürsünüz, ikisi de buradadır. 8. İndi biz bunun eləməz mühazirə dersinden 04 Mart için her hansı devam etdiğini bunu ləğv eləyək. Bunu eləyək, iştirak edib. Yadda saxla eləyirik. Artıq əvvəlki halda sizin bizə deməyə ihtiyacı yoxdur. Məsələn, bunu yeniləmək vesaire. Həmin yekun bölməsindəki sağ yuxarı küncdə görürsüz, yenilə düyməsi var. Bunu klik edirik. Gördünüz, artıq avtomatik davamiyyət yerdə hesablandı. Yəni, hesablanıb əslində də yeniləyib son mənzərəyə baxa bilərsiniz. Biz indi onu geri qaytaraq məlumatlara toxunmayaq. Bunun davamiyyətini geri götürək. Daha sonra kallokum var. Məsələn, hazırda kallokum 1-də bu dərsdən tələbə 7 alıbdır. Gedək, biz onu artıq açıq hazır qoymuşuq. Kallokum 1, 329B və dərhal bunun deməli, yeni bilet təyin edək. Və burada əslində biletlər qalsın, bunun 8, 8, 8 və yaxud 9, 9, 9 edək. Yadda saxla. Gedək həmin yekun qiymət bölməsinə, yerinə verək. Gördük, kallokum 1 avtomatik 9 oldu. Sərbəst işlərin sayına gedək. Məsələn, bu jurnala gedib baxsaq, sərbəst işlər bölməsinə. Onun, deməli, məsələn, belə deyək də, 5-ci sərbəst işinin birinə qiyməti qaldıraq. Bunu, məsələn, 5 eləyək. Yadda saxla, 2 vahid artsın deyə. Görürsünüz, burada 2 vahid artdı. İndi gələk bura. Biraz əvvəl neçəydi? Sərbəst 18. İndi yerinə verək. Gördünüz, 20 oldu. Bu formada. İndi bu dərsin laboratoriyası olmadığı üçün mən bunun laboratoriyasını göstərə bilməyəcəm. Və fikir verirsinizsə, imtahan qabağı bal da avtomatik hesablanır. Çox sağ olun.